Çin hakimiyyəti antibiyotiklərə davamlı sətəlcəmin yayılmasını gizlədir və Çin həkimləri isə yenidən susmağa məcbur edilirlər. Pekində və digər böyük Çin şəhərlərində xəstəxanalar pnevmoniya və digər buna bənzər ağır xəstəliklərdən əziyyət çəkən uşaqlarla doludur. RTV xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə xarici siyasət jurnalistləri iddia edib. Məlumata görə Çin hökuməti yeni patogenin mövcudluğunu inkar edir. İnfeksiyaların artımını 2022-ci ilin dekabrında COVID-19 məhdudiyyətlərinin yüngülləşdirilməsindən sonra pisləşən ümumi qış öskürəkləri və soyuq dəymə ilə əlaqələndirir. Çin tibbi statistikası son dərəcə etibarsız olaraq qalır. Ölkə hələ də COVID-19-dan ölənlərin ümumi sayının 120 mindən bir qədər çox olduğunu iddia edir. Müstəqil hesablamalarsa təkcə ilkin yayılma zamanı bu rəqəmin 2 milyondan çox ola biləcəyini göstərir.